Ya Allah, Eltaş Bala. Eltaş Naziroğlu. Hoş gəlibsən. Nətərsən ha Eltaş, yaxşısan? Ya Allahın adı. Hazırsan çəkilişə? Ya Allah, ev tapşırığından başla, arxivdən də yavaş-yavaş çıxart. Buyur. Eltaş Naziroğlu, Sumqayıt Musiqi Kollecinin 3-cü kursudur. Bəli. Hə, 3-cü kursu. Elibala məktəbinin özəlliyi də, gözəlliyi də, bax budur, mən həmişə demişəm. Eltaş bala, sağ ol. Çox sağ ol. Öpürəm səni, çox sağ ol, halal olsun. Qəşək. Əl təniz, gözəl xallar, hamısı yerində. Öpürəm. Eldəniz müəllimi yaşayış yeri, Gəncə şəhəri, iş yerimiz, Dəmiyolçular Mədəniyyət Sarayının qapısı. Xalqımın balalarının üzünə çıxdı. Biz hazırıq, qəbul eləyək. Nəyi biliriksə də tələbələrini də paylaşaq. Can sağlığı. Sağ ol, sağ ol, Eltaş bala. Çox sağ ol.